Qobustanda zəfər günü qeyd olunub. Noyabr 8-də Qobustanda zəfər günü ilə bağlı tədbir keçirilib. Rayon ictimaiyyəti ilk öncə ümummilli lider Heydər Əliyevin Qobustan şəhərində yerləşən abidəsini və Şəhidlər Xiyabanını ziyarət edib. Daha sonra tədbir Qobustan Gənclər Evində davam edib. Qobustan rayon icra hakimiyyətinin təşkilatçılığı ilə keçirilən tədbirdə rayon icra hakimiyyəti başçısı Adil Məmmədov, hüquq mühafizə orqanlarının rəhbərləri, şəhid ailələri, qazilər, müharibə iştirakçıları, rayonun idarə təşkilatı, səhiyyə və təhsil müəssisələrinin rəhbərləri, ziyalılar, gənclər və ictimaiyyət nümayəndələri iştirak edib. Tədbirdə giriş sözü ilə çıxış edən rayon icra hakimiyyəti başçısı Adil Məmmədov 8 noyabr zəfər günü ilə bağlı tədbir iştirakçılarını təbrik edərək 44 günlük vətən müharibəsinin önəmindən danışıb. Tədbirdə çıxış edənlər Müzəffər Ali Başkomandan İlham Əliyevin qətiyyəti, siyasi iradəsi, yenilməz ordumuzun şücaəti, qəhrəmanlığı, əskərlərimizin canı, qanı bahasına, xalqımızın birliyi hesabına qazanılmış tarixi zəfərdən geniş bəhs ediblər. Mərasimdən sonra Qobustan şəhərində yerləşən Heydər Əliyev parkında tanınmış incəsənət xadimlərinin və musiqiçilərin iştirakı ilə təntənəli konsert proqramı keçirildi. Sevilən incəsənət nümayəndələrinin iştirakı ilə baş tutan konsert tədbir iştirakçıları tərəfindən böyük maraq və coşqu ilə qarşılanıb.